Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Lamiyə Çerpanova ilə Yad Xəbər efirdədir. Yeni ildə yeni-yeni problemlərlə yenə də efirdəyik. Hər zaman olduğu kimi çalışacaq ki, bu ildə problemi olan vətəndaşlara Yad Xəbər olaraq kömək edək. Bunun üçün öz probleminizi bizim WhatsApp nömrələrimizə göndərməyiniz kifayət edər. Ay icra başçısı, sən bu kresloda otura bilərsən? Yox, yox, bunu mən demirəm. Onsuz da yanımda əyləşməyə əlavə bir kreslo yoxdur. Bu, Bakı sakini olan Mehriban xanımı sözlərdir. O, uçuq sökük evdə xəstə uşağı ilə yaşayır. Deyir ki, evinin təmiri ilə bağlı çox yerlərə müraciət edib. Qorxur ki, ev başını açar. Mehriban xanım çıxış yolunu ölkəni tərk etməkdə görür. Düşünür ki, bəlkə vətəndən uzaqda ona kimsə kömək edə bilər. Mehriban Zahid qızı, 44 yaşım var. Mənim yaşayış səviyyəm artıq 0 dərəcəsindədir. Çünki elə bir vəziyyətdə yaşayıram ki, lap ən axırıncı nöqtədə dayanmışam. Olumla ölümün arasındayım. Özüm də, uşağım da. Ən birincisi məndə evimin problemidir. Özünüz baxmışsınız, görmüşsünüz ki, evin tavanı uçur, tökülür. Təhlükəli vəziyyətdədir, hamamın tualetində tavanı. Vaxtı ilə o qədər su tökülübdür ki, artıq patologun, tavanın armaturları görsənir. Mütəmadi olaraq oradan daşlar tökülür. Ora girmək də təhlükəlidir. Ancaq məcburiyyət qarşısında giririk də, nə edə bilərik? Divarlar uçur, dağılır. Parket pol çürüyüb. Çünki 1959-cu ildə bu evlər tikilibdir. Həmin vaxtda da olunan təmirdir. 59-cu ildən sonra burada heç bir təmir işi aparılmıyor. Ancaq yüngülvari divarlar boyanıbdır. O da sonra yenə də uçub tökülübdür. Yəni, əsaslı təmir aparılmayıbdır. Sonra evin əşyalarıdır, bütün mebellərdir, stol, stul, divan, çarpayı, hamısı bunlar zibilliyə tullanmalıdır. Yəni, artıq zibillik malıdır bunlar. Mən məcburiyyət qarşısında qalıb bunları evdə saxlamışam, çünki çarəm yoxdur, çarəsizlikdən bunlardan istifadə edirəm. Yəni, bir çarpayı mıxın üstündə dayanıbdır. Mümkün deyildir, nə stuldan istifadə etmək, heç bir şeydən. Yəni, evdə olan əşyalar artıq zibilliyə tullanmalıdır. Bu bir. İkincisi, özüm də, uşağım da xəstəyəm. Malcə oluna bilmirik, qətiyyən imkanımız yoxdur. Yaxşı həkimlərə getmək üçün imkan lazımdır, pul lazımdır, gedə bilmirik. Özümün başımda gücdə ağrılar var, yəni mütəmadi keçməyən ağrıdır. Böyrək xəstəsiyəm özüm, böyrəyim ağrıyır. Yəni, adi bir iş görəndə, yüngülvari bir evdə, bir evi süpürəndə o dəqiqə mən heç olmasa bir yarım saat uzanmalıyam ki, yəni ağrımasın da, ağrılarım başlamasın. Ondan başqa ağzım dişlərinə qədər çürüyüb, tökülübdür, diş həkiminə də gedə bilmirəm. Yəni imkan yoxdur, bilirsiniz ki, bir diş düzəltdirmək üçün nə qədər pul lazımdır. Həmçinin uşağımın da dişləri çürüyübdür, ağrıyır, həkim apara bilmirəm. Beli ikinci dərəcəli skaliozdur, lazım olan yəni, şeylər uşaq üçün alına bilmir. Yəni, o belinin skalioz olmağı onun boy artımına da mani olubdur. Boy artırma dərmanını ala bilmirəm, kalsisini ala bilmirəm, sümüyünü möhkəmləndirən dərmanlar ala bilmirəm, belinin karsetini ala bilmirəm, heç nə eləyə bilmirəm, masaj göndərə bilmirəm uşağı. Uşaq da qalıb elə pis vəziyyətdə özümdə. Ondan sonra mən, yəni başqa problemim, mən ancaq sosial problemdir də, başqa nə problem var məndə? Sıfır dərəcəsindədir bizim yaşayış həddimiz. Yəni, elə bir vəziyyətdəyək ki, uşağım da özüm də, oğlumla ölümün arasındayım. Yəni, heç bir icra hakimiyyəti, heç bir dövlət qurumu da mənə kömək eləmirlər. Hətta əvvəllər mən Nəsimi rayonu icra hakimiyyətinə məktublar yazsam da, köhnə icra başçısı, keçmiş icra başçısı Nəsib Məhəmməliyev yalnız bayramdan bayrama ərzaq veribdir. O da elə bir ərzaqdır ki, heç nəyə yaramayıbdır. Düyüm, makaron, yəni bunlar mənim nəyimə lazım idi. Köhnə, nə bilim, yararsız. Ancaq Qurban bayramında yaxşı ət verilibdir. O da ki, yəni elə çox miqdarda da deyil. Yəni bayramdan bayrama bizim həyatımız bayramdan asılı deyil ki, bizim yaşayışımız gündəlik yeməkdən ibarətdir. Dəfələrlə məktub yazmışam ki, heç olmasa aylıq kömək olunsun. Yəni, xarici ölkələrdə qanun çıxıb ki, 40 yaşından sonra qadınlar işləməsin. Mənim 44 yaşım var, bundan sonra mən hara gedib, xəstə vəziyyətdə, ayaq üstündə dayana bilmirəm. İki topuğum şişdi. Yəni, elə bir vəziyyətdəyəm ki, gəzə bilirəm, yol gedə bilirəm, ancaq ayaq üstündə dayana bilmirəm.
Yəni artıq topuqlarımda, iki ayağımda da çox ciddi problemim var. Sümükdə nəyisə bir problemdir, mən bilmirəm nə problemdir. Yəni elə bir vəziyyətdəyəm ki, çox belə çarəsizəm. Nə yemək pulumuz yoxdur, nə evi təmir etdirməyə pul yoxdur, nə müalicə olunmağa pulum yoxdur. Müxtəlif qurumlara müraciət eləsəm də, heç biri mənə kömək eləməyibdir. Ona görə mən ancaq bir şeyi xahiş eləmək istəyirəm. Mən buradan müxtəlif dövlətlərin səfirliklərinə müraciət eləyirəm. Yəni Norveçdir, İsveçrədir, Alman səfirliyidir. Onlara müraciət eləyib xahiş eləyirəm ki, mənim bu ölkədən çıxmağıma kömək eləsinlər. Çünki burada mən artıq bu ölkədə mən bir gələcək görmürəm, işıqlı gələcək. Yəni nə özümə, nə uşağıma. Çünki burada nə qadına hörmət yoxdur, nə uşağa hörmət yoxdur. Ona görə də mən bu ölkəni tərk eləmək istəyirəm. Yəni tərk eləməyə də pulum yoxdur, gücüm çatmır. Heç olmasa buranı tərk etmək üçün mənə pul yardımı ayırsınlar, kömək eləsinlər ki, uşağımı da götürüm bu ölkədən gedim. Yəni axır necə deyim, qarşıdan uşağın hələ baxmayaraq ki, xəstəliyi var, onun hərbi problemi də gəlir. Bir tək uşaqdır. Hətta tək uşaqlar haqqında qanun da çıxartmırlar ki, heç olmasa bu uşaq hərbiyə getməsin, getsin, işləsin, çörək pulu qazansın, gəlsin məni saxlasın. Yəni o qanunda yoxdur. Bütün yaxşı qanunlar ancaq vəzifəli şəxslər üçündür, onların uşaqlarına aiddir. Ancaq kasıblar üçün burada nə hörmət var, nə də qanunlar var. Ona görə də mən bu ölkədən çıxmaq istəyirəm. Çox xahiş edirəm ki, səfir hansı ölkənin səfirliyi, Norveçmi, İsveçrəmi və yaxud da Alman səfirliyi biri məni qəbul edərsə, mənə pul köməkliyi buradan yardım olunsun, ancaq uşağımdan özümə ki, ölkəni tərk etmək üçün. Nəsimi rayon icra hakimiyyətinin başçısı Asif Əskərova müraciət edirəm. Mən sizi bir il bundan əvvəl tədbirdə, yəni sizi gördüm, sizə yaxınlaşdım ki, mənə kömək eləyəsiniz. Siz mənim başıma qışqırıb dediniz ki, bəyəm icra başçıları pul paylayırlar. Bəs mən indi sizə sual verirəm. Bəs icra başçıları pul paylamırlarsa, onda nəyinə məşğuldurlar? Öz ailələri üçün, öz həyatlarının, gələcək nəsillərinin xoşbəxtçiliyi üçün, rifahının yaxşı olması üçün Azərbaycanın pullarını ora-bura xərcləyirlər, səpəliyirlər. Yəni özləri üçün yığırlar da o pulları. Mənə vermirlərsə mənim kimlər üçün? Deməli özünüz üçün yığırsınız. Sizin öz ailəniz, siz özünüz. Şəxsən sizə sual verirəm, Asif Əskərov. Siz bu cür kresloda oturarsınızmı? Bu kreslonun yaşı məndən böyükdür. Siz bu kresloda oturarsınız? Oturmuşuq Bakının mərkəzində, isti, səliqəli evdə. Qıraq bucaqda nə baş verir, insanlar hansı şəraitdə yaşayır bilmirik. Elə indi təqdim edəcəyimiz sujetdəki kimi sözün əsl mənasını vətəndaş qan qusur, vərəm xəstəsi olan və pis şəraitdə yaşayan ailənin köməyə ehtiyacı var. Xəzər rayonu Pısovna qəsəbəsində yaşayan Cəmil Şəmilov çarəsiz vəziyyətdə Kanal 13-ə müraciət edib. Hazırda əmək qabiliyyətini itirən Cəmil işlədiyi vaxt 12 barmaq bağırsağından əməliyyat edilib. Əməliyyatda ağciyərində vərəm xəstəliyi aşkar olunub. Kanal 13-ün müxbiri Teymur Kərimov onun yaşadığı ünvana gedib və məlum olub ki, burada məskunlaşan sakinlərin vərəm xəstəliyinə yoluxmasının səbəbi elə yaşadıqları şərait, daha doğrusu şəraitsizlikdir. Ətraflı müxbirimizin reportajında. Hörmətli Kanal 13 izləyiciləri, hal-hazırda biz Xəzər rayonu Buzovna qəsəbəsi, Aydın Xələfov küçəsi bulaqlar yerindəyik. Gördüyünüz kimi, bax, bu binanın artıq sütunları tökülübdür, yəni oyulub tökülür. Yəni burada, yəni hər an təhlükədədir, burada 10 ailə yaşayır həmən bu binada. Yəni buna yaşamaq demək olarsa, 21-ci əsrdə, məcburi köçkünlər hal-hazırda bu vəziyyətdədir. Vətəndaşlar deyir ki, dəfələrlə Məcburi Köçkünlər Komitəsinə yerli təşkilata müraciət ediblər ki, onların evlə təmin olunmasında köməklik göstərsinlər. Ancaq buna baxmayaraq hələ 25 ilə yaxındır ki, Məcburi Köçkünlər bu binada yaşayırlar. Və vətəndaşların dediyinə görə, yağış yağarkən, bu gördüyünüz bu həyət və binanın girişi və buradakı bəzi evlər suyun içində qalır. Bir vətəndaş isə öz qohumunun evinə sığınıbdır. Yəni bu yağış yağanda evin içində su dolur deyə qapını bağlayaraq qohumunun birinin evinə sığınıbdır. Burada yaşayanların çoxunun uşaqları xəstədir. Yəni yağışların nəmlikdən uşaqların çoxunun ciyanında problem var və onlarda sümük xəstəlikləri baş alıbdır. Yəni hardasa yəni bəlkə də efirdən siz bunu
incəlikləri görə bilməyəsiniz. Amma özünüz gəlib bu yaranmış bu vəziyyəti görsəniz, həqiqətən ürək ağrıdıcı bir mənzərədir. Qara Qarayevə 12 saylı səfər eləməmsə, orada müalicə olundum. Oradan da yarım çıxdım. Harasa 2 ay müalicə olundum. Bir dənə deşik bağlanmışdı, biri qalmışdı. Onu da sonra bu 7 saylıya verdilər. Hələ genədəki problem var. Ciyarımda da qan qusmuşam aylarla. Allah şahidindir ki, həftənin iki günü mən gecə gündüz qan qusmuşam. Müraciət elədim nazirliyə, bu nizam etrafından çıxanda. Getdim ora, bütün dokumentlərlə getdim, heç kim irəli durmur. Yalına baxırlar, dokumentə baxan yoxdur. Deyirəm, budur problemim. Qan qusuram, dokumentə baxmır. Onun böyüyünə getdim, müraciət elədim, görüşdüm. Adlarını bilmir, yox, onlar yox. Nizam metrosundan çıxışda nazirliyim var. Onun böyükləri vardı orada. Getdim ona, dedim, bəs belə-belə deyir mənə. Bir dənə sosial istədim, sosial kömək olmadılar. Hamısı da deyir ki, çatana deyir ki, şikayət eləsən, gitar eləyirsən elə, kutunu görsən, gəlib kutuya düşəcək. Ondan sonra Mehriban xanıma müraciət elədim. Mehriban xanımdan cavab gəldi. 26 saylı şöbə məni çağırdı. Orada getdim, elə biriniz dəfə qəşək qarşıladılar. Ondan sonra oxudu məktubu, hə, yola sarı, bir həftə gözləyin, bir həftə oldu, bir ay. Təzən getdim, müraciət elədim. Başladı ki, hə, dedim, tam açıq danışdım ki, qan qusuram, and olsun Allah. Biri qaşdı, avışqan açdı, qəşək-qəşək qalsıqda oturublar, adam əsəbləşir. Deyirəm, hədə ciyarımda problem olmağı, dedim ki, bu vəziyyətdədir, qan qusuram mən. Biri qaşdı, avışqan açdı, biri qapını açdı, adam baxır, xəzara çəkir. Olmaz axı, 3 dənə üzr istəyirəm, 4 övladım var. 3-ü Allahın izniylə əsgər olacaq. Həmişə vətənimizi sevmişik, Allaha şükür. Həmişə də bayrağımızı uzatmışıq. Prezidentə müraciət edirik, ya kömək eləmək istəyən qardaşlara müraciət edirik ki, bir çara görsünlər. Yəni, 2 ildir bir dənə mən 1 qəpik 79 manat pulla durandım mən. İndi qabaqlar kömək edirlər, indi hər hər bir problem var, heç kim kömək eləyə bilmir. Uşaqda problem var, özümdən başqa laf balacada. Bir gün qabaq soyuq olanda hamısı anaları bağlayır ayaqlarım. Hamısında problem var, reumatizma xəstələri tutulmuş. Yayda ilan qaynayır, qışda da su qaynayır yerdən. Baba, yaşadığınız yer haradır, nə sayılır? Bulaq lagir düşərdir. Aydın xarabaq küçə. Əzbiyov rayon, Bizovna qəsəbəsi, Aydın xarabaq küçəsi, Bulaq lagir düşərgəsi. Yəni, düşərgədə yaşayırsınız. Burada sizinlə neçə ailə yaşayır məcbur köşk? 10 ailədir ya 11 ailədir, onda qonşular köçüb hamısı. Birinin evinə süz olub, məndə də olur həmsinə. Çıxıb hərə gedəsən, nə kvartan qalma olur, nə bir şey. Hərəsi bir tərəfə qohmaya, mən qardaşların evində. İndi burada olanlar da var, indi onlar da müraciət edəcək sizə. Yəni, bir dənə kömək eləsin, nəsə bir dənə çıxış yolu var. Uşaqda problem yaranır. Mehriban xanıma məktub yazdıq, onu da çağırdılar belə-belə. Hələ də qalır. Sosiallan, hamısı var, məktubda var. Gəldi bura, çağırdılar, birinci dəfə yaxşı qarşıladı. Ondan sonra sufotka verilir. Hər dəfə gedirsən, deyirəm, şikayət eləyəcəm, deyirəm, Mehriban xanıma yazacağım, prezidə partiyaya yazacağım. Deyirlər, get hələ şikayət eləyirsən, elə. Bəs, deməli, siz xəstəxanada yatdınız da. Sizi nəyə görə çıxartdılar xəstəxanadan? Malicəm, nə bilim, malicəmlə genədə narazıyam. Bir dəqiqə hal özünə genək qan kəlir ağzından. İndi bir həftədə yox, ayda bir dəfə. İmkansızlıqdan hamısı, imkansızlıqdan. Yəni, imkansızlıqdan sizi çıxartdılar, turladılar. Malicəmizi eləmədik. Malicəm də gəldi, yedilər 7 saylıya. 7 saylıda da ki, nə bilim, elə dərmanlar apresimə ələ qədər nə qədər cağ çəkdim, genə problem var. İndi təzdən burada apresim partiyidir, nə Ciyardan şikayət edirəm, gedirəm, salır aparata, yox, belədir, belədir, apresim, mən nətər edəyim. Buradan bura, prezident aparatına getmək istəyirdim, and olsun, mən bir qəpi tapıqlara gedəmirəm. Dedim, həftələrlə gedəm, eləyəm, bəlkə prezident məlumatı ola bizdən, eləyə nəsə bir kömək göstərirə bizdən. Bu, ya vəziyyət neçə müddət ki, bu? İkinci ildir, dokumentlərim hamısı buradadır, növbəyə durduğum vaxtı, hamısı dokumentlərim hamısı. Hangi aparatı qoyuram ora, deyirəm, prezident deyir ki, məmurlara da deyirəm. Deyirəm, prezident deyir, Cəmatın birinci, mən baxıram, sonra sizlər heç kim cavab verməyir. Yalanlar hərəsi bir tərəfə basır, getara şikayət edirsən yələ. Əlisin şikayətə bir türlü Azərbaycanda baxmır. Nə prezidentə istəyirik gedək calanaq, gedək calanaq, ya prezident, ya Mehriban xanım baxsın bunlardan məlumat olsun, bizə bir kömək eləsinlər. Ya kömək eləmək istəyən qardaşlar var, yələsə, bir çıxış yoluna çıxar. Uşağın istəyirsiz göstərimsin əsən. Uşaqda da problem yaranıb, bunu da yazdılar, onu da apara bilmədim. Kürəyi batır, sinə bax fikir vermir ona, gör nə qədər ilə çıxır. Bir 10 gün malicə elədim, apresiyə düşdüm, sonra eləyə bilmək. Nəsə belə anadan gəlmək, nəsə belə bir şey. Sinə qabağa çıxır, bir tərəf batır, bir tərəf çıxır, kürək də həmçinin. Göstərmişsiniz mi harasa bir yerə? Apardım bura, yazdılar, nə bilim, mərdəşən, apara bilmədim heç ələm. Yəni,
İmkansız. Hamısı imkansızlığına qədər nə yol pulu var Allahın da olsun, nə bir şey var, heç nə eləmək olmur. Günü-günə də problem böyüyür. Öncə prezidentimizə müraciət edirik, sonra Mehriban xanıma ki, yəqin ki, bunların xəbəri yoxdur. Onlara müraciət edirik ki, bizə kömək eləsinlər. Sonra kömək eləmək istəyən varsa, onlara müraciət edirik. Öncə prezident, Mehriban xanım, sonra kömək eləmək istəyən varsa eləsin. Yəni, biz bura yığışmağımızın məqsədi odur ki, qardaş, xəstə qardaşımıza, dövlət başçısından, dövlətdən yardım istəyirik. Nə üçün ki, yəni, bu qardaşımız dəfələrlə biz Allah şahidi olaraq qoluna girərək aparmışıq sosial müdafiə fonduna, xəstəxanalara. Heç bir tərəfdən qardaş, yəni pulun var deyə səni müalicə var, pulun yoxsa yoxdur. Getdi, böyün çıxartdırdı yoldaşın adına, qardaş da pul tökür də, pulu oradan buradan alır. Ayda cəmi çörək pulu alır 79 manat. Bu adam bundan necə də olansın 4 bala ilə. Sabahın əskəridir mənim qardaşım. Sabahın əskəridir. Sabah bir gün gəlib qapını çırpacaqlar ki, qardaş, niyə göndərmişsən sən bunu əskəriyə? Bu xəstə uşaqlar necə gedib qulluq eləyəcəklər? Ata o vəziyyətdə, ana o vəziyyətdə, balalar o vəziyyətdə sabah dövlət məndən əskər tələb eləyəcək, qurban. Onun timsalında həmçinin mən. Hamımız özürləyik, hamımız o vəziyyətdəyik. 33 yaşım var, hələ indiyənə qədər dövlətdən mən iş görməmişəm, həmçinin bu qardaş kimi. Kimə də gedirsən, deyirsən, iş ver, deyir, dövlət böhran içində yaşayır. İşçilərimiz yoxdur, işçiləri göndərmişik, məsələn, filan yerə. İş olan vaxtda çağıracaq. Hara gedirsən, CV. And olsun, 150 dənə CV düzəltmişdim. Paylamışam bütün hər tərəflərə. Mən özüm də xəstəyəm, belimdə 3 dənə qrijə. Yəni, 5 kilo 5-dən artıq şey qaldıra bilmərəm. Deyir, mən nağarım, neynim mən? Budur, xoşum budur, budur, xoşum bu deyil, çıx get. Sonra gəlib alarsan. Deyirəm, qardaş, meşədə qalıram, mən. Sən mənə isə maraqlanırsan, mən harada qalıram. Bir dənə o qalıb ki, vallahi, sosial qardım düzəltmək üçün nə lazım qardaş? Bir dənə onu eləyir ki, balalarımızı doyduraq heç olmasa. And olsun, Allah o da yoxdur. Gəlir, yoxdur. Vallahi yoxdur. İş yox, gedib başvur salasan, qeyrətin olmalısan, iş işləyəsən. Ya yaltaq olmalısan, ya şərəfsiz olmalısan, üzr istəyirəm ifadəmə görə. Başvur salmalısan, hər sözü, hər töhməti götürməlisən. Ya da ölməlisən acından. Nə üçün evin içində bir hərəkət eləyirsən, sani sırazı gəlib aparırlar, üçündən tank çıxır, nə bilim, silah çıxır, onlardan xəbərlər var. Bunlardan xəbər yoxdurmu? Mən prezidentdən bizə kömək eləmək istəyirəm. Mən də bu gün sabah əsgər olacam. Prezident gəlib, bundan sonra gəlib mənim qapımı döyəndə, mən də gedib vətənə kömək eləməyə gedəcəm. Amma indiyə kimi vətən bizə heç vaxt kömək etməyib. Atam da 12 barmaqdan apres olub. Ciyarı da xəstədir. Heç biri heç bir yardım etmək, köməkli yoxdur. Heç bir kömək etmək istəmirdi. Sizdən xahiş edir ki, bizə kömək edəsiniz. Azərbaycanda hər şey var. Azərbaycan inkişaf edir. Onun heç nəyə ehtiyacı yoxdur. Bəli, müəyyən mənada bu fikirlərlə razılaşmaq olar. Amma gəlin qəbul edək ki, həm də çatışmayan minlərlə cəhətimiz var. Bunlara göz yuma bilməri yaxı. Eyni zamanda bəzi özlərini böyük iqtisadiyyatçı adlandıran yerli nümayəndələr də müxtəlif çıxışlar edirlər, müxtəlif qiymətlər verirlər. Tamamilə cəfəng bir fikirlərdir. Bizim gözəl atalar sözü var, iki uzun qulağın arpasını bölə bilməyən bizə dərs öyrədir. Yəni, bütün bunlara fikir vermək lazımdır. Əsas bizim uğurlu inkişafımızdır. Aparıcı beynəlxalq iqtisadi qurumların qiymətidir və bizim reallığımızdır. Nəyə görə cındır günündə yaşayır? Bizim müsəlmanlarımız bizə necə yaşayır? Qaçqın kimi. İnsanlarımız qaçqın kimi yaşayır. Xeyr, iş yoxdur. Məsələn, sən gəlib mənə aparırsan, 10 man səndən aparıram, Allah. Məsələn, üçüncü günü gəlib bundan işləyirəm, bundan Allahım aparıram. 10 manatı. Mən o qan eləmir. Hər ayda mən 40 manat pul verirəm mən. Burada nə qədər sizin kimi adam var? Siz burada xalqımız hamısı acdır. Acdır. Məsələn, məsələn 5 gün orada içəyərəkdə iş olur. 6 manat adama sərf eləmir. Nistro heç eləmir. Başa dönüm. Sərf eləmir. Sərf eləmir sən də? Yaşayışma mənə sərf eləmir. Acdır gününə yaşayırıq biz. Necə belə ki, biz müsəlman, biz Azərbaycan milləti var. Qaçqın kimi yaşayır, dilənç kimi yaşayır. Vatandaş kimi münasibətiniz nə qədər qorxadınız? Az-az. Sizə nə başlayır?
Adam mən başa düşürəm, ona görə ki, bizim müsəlman aç kimi yaşayır. Yoxsa kimi yaşayır, dinənsi kimi yaşayır. Başa düşdür. O kimli o səbəbkarlar, niyə belə yaşayır orada? Ha? Kimli o səbəbkar? Bizim səbəbkarsın. Bax, aqsaqqa bu şey qohumu var, çəkir yanına işlədir. Ac yaşamaq o səbəbkar kimdir? Nədir ac yaşamaq o? Bizim prezidentimiz. Prezident demir ki, beləsinə, canan İlham Əliyev, Heydər oğlu. Demir, xalqımız üçün iş yeri açıram. İş yeri versinlər, mən də işləyim. Mən də işləmək istəyirəm, ailəmi dolandırmaq istəyirəm. Xalqımı da... Təqdim edərsiniz. Mənim adım Əflatundur, Abbas Əflatun, Allah verdi oğlu. Adı yaşıyorsun. Məlliman şəhərində yaşayıram. İş olmadığına görə ailəmi götürüb, ben burada gəlib ev tutmuşam, ayda 40 manat pul verirəm. Azərbaycan hamısından dövlətlidir. Azərbaycanın hər şeyi var. Azərbaycanın hər bir haqqı hesabı var. Nə lazımdır sizə? Kimsə gəlir, orada düşünülməmiş. Düşünülməmiş bir mintiq eləyirsə, o kimə lazımdır ki? Aydın, nə qədər maaş alırsınız? Maaş lazımdır, maaş lazımdır. Azərbaycan hamısından yüksəkdir. Azərbaycan ən gözəl. Buyur. Nə qədər maaş alırsınız? Sizə nə lazımdır? Maaş lazımdır. Yaşın, maaş lazımdır. Xəstəyəm, onu düzəltdirmişəm, çəkdirmişəm. Nə qədər vermiş o çəkdirəndə? Sahib, lazımdır, yox. Nə lazımdır? Hansı fəaliyyət? Zəhmət olmasa dövrət artırsın. Xahiş edin, zəhmət olmasa. Azərbaycan prezidentimiz ən yüksək səviyyədə bizim işlərimizi görür. Bütün şəhər təmirdədir. Bəlkə yalan deyirəm. Vətəndaş, sizin bura gəlməkdə məqsədiniz nədir? Pensiyaları qalxızıb. Sizin bura gəlməkdə məqsədiniz nədir? Məqsədimiz odur ki, deyirəm ki, bütün qardaşlarımıza demək lazımdır ki... Və niyə təksiz siz? Niyə arxabaca gələn yoxdur? Amma müxalifətə görür, nə qədər? Arxa reklam lazımdır, arxaya bak, reklam lazımdır. Sizin nəzərinizdə çağırırsınız? Arxaya reklam lazımdır. Biraz varlığınız olsa oğlunuzu tutsalar necə məsləhət bilərsiniz ona qarşı? Oğlumun başı xarabdır ki. Yox, o durmaq bu boyda ulu öndərimizin Heydər Əliyev Əlizi oğlunun qoyduğu qoyduğu bu tür yolu o oğlum onu bəli. Nə söyləməlidir? Hansı yoldur? Hansı yol? Düzgün yol. Hansı yol? Düzgün yol. Hansı düzgün yol? Sizin Gülər Əhmədov olayına xəbəriniz var? Əşi, Gülər Əhmədov onu edirəm mən, bir dən qırıcam. Yapın nümayəndəsi, nə 500 milyon manat? Yapın nümayəndəsi. Gəl, gəl, gəl. Ha? Nümayəndəsi. Əli Əhmədov belə oğlandır. O, necə oğlandır? Belə oğlandır. Siz nə varsa, yox? Yox. Mənə bilirsiniz belə oğlandır. Çünki Əli Əhmədov birinci diyalogdur. Yaxı. Hansı diyaloga çıxıb deyə bilərsiniz? Qəşəng danışıq qabiliyyəti var onun. Aha, aha. Başqa hansı diyaloglar var? Əli Əhmədovla. Siz elə hamı. Aynı siz pulla danışırsınız. Yox, mən özüm pulla danışmıram. Mən sadəcə sizə sual verirəm. Hə, kimsə mənə pul verməlidir, mən gəlməliyəm bura. Yox. Verməyiblər sizə pul. Azadın müstəqilliyi. Mənə pul lazımdır. Nə lazım? Mənə prezident lazımdır. Prezident. İlham Əliyev. Hansı yaşa bilərsiniz? İlham Əliyev. Hansı yaşa bilərsiniz? Bura indi gələnlər. İkinci qrup əli, 55 manat pensiya alan adam, xəstə insan, nətər bu kira evdə qalıb, evim yox, eşiyim yox, şəraitim yox, 2 dənə evladım var, 55 manat pensiya alan. Biz bizimkilərə nətər eləyəcəklər, nə qaracaqlar, bu polisə ev verir, vayanlı ev verir, polisin 6-700 manat maaşı, vayanlı 1200 manatdan 1500 manat, 2000 manata qədər maaşı, biz 55 manat pensiya, İkinci qrup 55 manat pensiya alan şəxs nətər evi, şəraiti, torpağı ola bilər. Heç olmasa qoy, bizimkilərə də heç olmasa, bir artırsınlar da. Xahiş edir artıq dərəcədə bu cənab prezidentimizdən. Bu 55 manat alanların üçün də heç olmasa bir 140 manat, 130 manat eləsin, gələk biz də gələk bir. Bu 55 manatdan nə edəmək olar, nə var, evimiz yox, eşiyimiz yox, ailəmizdə, uşağımızdə didərgin düşmüşük. Heç olmasa bunlara da olsa bir artım şamil olsun da. 2016-cı ildə Milli Məclisdə qüvvəyə minilib, təsdiqlənib, nəsə bir şey xəbəri yoxdur. Bu kömək olunsa yaxşı olar da. Neyini məqələr bu 55 manatla? Heç olmasa bir mənzildən zaddan da olsa bizlərə köməkli qələsin də. Xəstə insanlar da düşmüş çıxı olacaq. İş yox, güc yox, şərait yoxdur. Kimə deyirsən dərdi bu? Belə olmalıdır öyrə axı. Fikirləşmirlər bir xəbər. Bu 55 manat alanların üçün də olsa fikirləşmirlər ki, bu yalancıqlar bunların ağırırlar. Neyinəsindən? Beyabırçılıqdır, belə olmalıdır həbə. Heç olmasa bir artırılıqını biz də deyək, bir ailəmizi, uşağımızı götürək deyək, bir ipotekə, bir evə girək də. Bir gücümüz çatmır, 55 manatdan heç nə eləmək olan şey deyək, heç yeməyi belə çatmır, sigareti belə çatmır. Olmalıdır həbə elə. Gəlmişik layiqli prezidentimizi və Azərbaycan dövlətini dəstəkləməyək. Bəs nə üçün bugün gəlmişsiniz?
eşitmişik, satılmış və çürümüş müxalifət bu gün mitinqə hazırlaşıb. Biz də gəlmişik layiqli dövlətimizin başçısı İlham Əliyev cənablarını dəstəkləməyə və bu hakimiyyəti dəstəkləməyə gəlmişik. Kər olub gözləri müxalifətin, müxalifət danışanda tökülür ətin. Satılmış, çürümüş müxalifətsən. Baxış gələn özünə gör nə gündəsən. Baxışın çəpəki fikrin toran. Əməlin çürük, əməlin çürük. Bax belə əziz tamaşaçılar. Əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və yaxud da öz videolarınızı bizə çəkin göndərin. Çalışacaq ki, hər şeyi olduğu kimi işıqlandıraq. Sonda onu da deyim ki, göndərilən videolara görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Necə deyərlər, növbəti problemlərdə görüşənə qədər. Sağ olun. Audio Jungle.